Azərsu Açıq Səhmdar Cəmiyyəti içməli su və tullantı su xidmətlərinə görə ödəniş səviyyəsinin yüksəldilməsi və debitor borc probleminin həlli məqsədi ilə zəruri tədbirlər görür. Bu barədə qurumun açıqlamasında bildirilib. Məlumatda həmçinin deyilir ki, abunəçilərin ödənişə cəlb edilməsi məqsədi ilə maarifləndirmə və təbliğat işləri gücləndirilsə də, bəziləri hələ də göstərilən xidmətlərə görə ödəniş etmək istəmir. Bu azmış kimi, xidməti vəzifələrini yerinə yetirən Azərsu əməkdaşlarına qarşı kobud rəftar edir, təhdid və fiziki təzyiqlərə məruz qoyurlar. Ağdam və Füzuli rayonlarında Azərsu əməkdaşları xidməti vəzifələrini yerinə yetirərkən təhqir və fiziki təzyiqlə üzləşiblər. Ağdam rayonu Quzanlı qəsəbəsində ayrı-ayrı təsərrüfatlarda yaşayan Zaur Quliyevin 340 manat, Zamin Quliyevin 488 manat 45 qəpik, İlqar Quliyevin 351 manat, Qaytaran Quliyevin adına olan abunəçi kodu üzrə isə 415 manat 90 qəpik debitor borc yaranıb. Həmin abunəçilərə dəfələrlə fərdi söhbət aparılıb və ödəniş olunmasının vacibliyi diqqətlərinə çatdırılsa da, buna əhəmiyyət verməyiblər və ödəniş etməyiblər. Ağdam su kanal sahəsinin mühəndisi Etiqad Səmədli borc ödənilməyəcəyi təqdirdə suyun kəsiləcəyi ilə bağlı sonuncu dəfə bildiriş təqdim edərkən həmin abunəçinin fiziki təzyiqinə məruz qalıb. Füzuli rayonu Horadiz şəhərində isə yerli su kanal idarəsinin əməkdaşı Nəbi Abbasov xidməti vəzifəsini yerinə yetirərkən abunət Cavid Xaliyyəddinovun ağır təhqirlərinə məruz qalıb. Horadiz şəhər sakini 303 manat borcunu ödəməkdən imtina edib və onunla aparılan maarifləndirici söhbət xoşagəlməz sonluqla nəticələnib. Hər iki faktın araşdırılması üçün hüquq mühafizə orqanlarına müraciət olunub.